tez kaydıracaksın. Birinci horoz barından birinci dakika sonra. Öyleyse sen kümeyin lazımdı. Otur başına, kapını ört. Adam çoktu. Yok ama bu vakti o meşhur olur. Ben hatta telefon zillerinde onun kabinetine geçirmirim. Geç bu tarar. Geç bu tarar. Narahat olmayın. Buyurun eyleşin. Ne olur gözlü yarış baş üstü. Ay yoldaş hara. Ben de diyelim ki yarasın neyle meşhur oldu ki yanına hiç kesin bırakmıyorlar. Ağlama, cühür ve cühür fikirler geldi. Değilim, yakın kişi oturup kızıl balığı yiyir. Levengina, üstünden de ne de o şirvan kanyak vurur. Yanında da, laf hele bu saat denizden çıkmış teptaze ağ balık. Bana bak. Zövgün pistör ha. Adı nedir onun? Ağla, yakşı ağla. Ben ölmem. Ağlın başındadır. Yakşı. Sana bir işim düşün. Yanıma maslahat için gelmişim. Aydındır. İşte dolaşmışsan. Yok yok. İşte her şey kaydasındadır. Kaydasında da olacak. Tek el olsun ancak. Bilmeyi çetin de sabah ne olacak? Zamanı değişip, meseleler mürekkepleşip. Uzatma, onsuz da benim vaktim azdı. Saat yarımdan sonra müstendikin yanında olmalıyım. Hamile ses kar oldu. Asker o? Ben onunla danışmışım. Ona demişim ki, benim bu işine dahilim yoktu. İş biraz sade olsa da pis tesir bağışlayır. Sözün kısası gece yarısı yamakına girmişim, kergelenin boynuzunu miş şarpmamışım. Ama hiç kese dokunmamışım, hiç kese incitmemişim. Ama o da diyeyim ki, gergedan kocaydı, iğrenç idi, hem de murdar idi. Koza değme. Bunun adı ne oldu? Ben bunun adı ne oldu? Bes da. Buyunuzun burada dekli var. Tutalım ile kaldeksi yığıram. Olabilmez. Tutalım ile ben buyunuz yığıram. Ben buyunuz. Ev hayvanlarının, vahşi hayvanlarının. Vahşi hayvanların buyunuz olmuş. Onun dekli var. Müstantik'in yanına giden de her şeyin dekli var. Ve görüm seni birinci de kim çağırıp sizi intihak edeyim. Askerov. Askerov? Ola ola ola. Bu balaşa araçlık. Belir yıl bıklarını eşit. Ha? Vay vay.
inanmaq olmur ki, insanın gəncliyini özünə qaytarmaq üçün o mayeni gərək 7 gün 7 gecə saxlayasın. Mənə elə gəlir ki, bu axmaqlıqdır. Əgər insan bir şey yığıbsa, hazırlayıbsa, onu o saat yeməlidir, istifadə eləməlidir. Yoxsa ki, qalar xarab olar. İnanmaq olmur ki, Yuli Sezar boyda bir sərkərdə oturub 7 gün 7 gecə gözləyib. Görünür, elə burada böyük hikmət var. Üzüm şirəsinin çaxıra, spirtin kaynaka çevrilməsi üçün müəyyən bir müddət lazım olduğu kimi, bu da lazımdır. Bir də ki, sən bunları məndən yaxşı bilməlisən, sən mütəxəssisin axı. Mütəxəssis axı? Yox, ümumiyyətlə, siz haqlısınız. Görünür, Yuli Sezar gözləməyə məcbur olub. Əgər sizə belə bir maye təklif eləsəyiblər içərdiniz? O saat, o saat. Mən onu yetmem. Sən bir onun tərkibinə fikir ver. Gördün nələr var orada. Göğüs, tərxun, zirə, bal, qızıl. Qızıl. Hələ mən kərgədan boynuzun demədim. Bir də ki, belə şeylər səni niyə belə maraqlandırır, hə? Maraqlıdır da. İmumiyyətlə, ilmi mövzularda siz mənimlə çox nadir hallarda söhbət edirsiniz. Amma mən elə şəxsiyyətdəm ki, belə şeylər mənə çox maraqlandırır. Hər halda inanmıram ki, insanın gəncliyini ona qaytarmaq mümkün olsun. Hələ. Hələ, babamı saymırsan, heç olmasa atıva vermət hələ. İnsan orqanizminin inkişafı geri qayıtmayan bir proses. Qədim və müasir gerontologiyanın məqsədi qocalığın malicəsini tapmaqdır. Mən bilən qocalıq özü də bir xəstəlikdir. Hər halda bütün xəstəlikləri malicə etmək mümkündür. Buyurun, buyurun. Hoş gəlmişsiniz. Baxışsız, keçin, əyləşin. Nəfəs almaq mümkün deyil ki. Xahiş edəcəksən ki, papiros çəkmə, olsa çəkəcəklər. Abi, sələ, üstəlik səndən bir incəyəcəklər də. Bağışlayın ki, taqsırınız üzündən sizi yenə də narahat eləməyə məcbur oldum. Elə tanışlığımızın ilk günündən işləri diqqətlə öyrənib, yüzü çox məyus oldum. Öz-özümə fikirləşdim ki, görəm mən bu adama nə inəmişəm ki, məndən belə hayıf çıxır. Sizin məndə hayıfınız yoxdur ki. Nə danışırsınız, nə hayıf? Gərək ki, biz sizin də əvvəllər heç rastlaşmamışıq da. Bəs onda niyə məni çətinə salmışsınız? Kimi ağırlaşdırırsınız? Ən yaxşısı. Açıq, səmimi etrafda. Xüsusilə də birinci dəfə cinayət işləmiş adam üçün. Amma siz nə inirsiniz? Hər şey olduğu kimi boynunuza almaq əvəzinə məni məcbur edirsiniz ki, bütün vacib işlərimi bir kənara qoyub. Nə var, nə var? Məlum bir şey. Sizin heyvanxanaya vurduğunuzu yalnız sübuta getirim. Halbuki, bunların hamısını özünüz deyə bilərdiniz mənə. Biz axı abırlı adamlarıq. Gərək inanaq, etibar eləyə birbirimizə. Hə, düz deyirsiniz, görəm mən hər şeyi olduğu kimi danışaydım sizə. Boynumu alırım. Ancaq deyəcəm, inanmayacaq, siz bilirsiniz, itirdim özümü. Ancaq laf nahaq, burada nə cinayət var ki? Əgər mən hökuməti aldatsaydım, ya bir adamı, o başqa məsələ. Elə mən də onu deyirəm də. Bax, siz nə bağlayarmısınız, nə qız zorlamısınız, nə də ki, sizə belə bir ittiham verən var. Belə bir iş, hər kəsin başına gələ bilərdi. Heç təsəvvür eləyirsiniz ki, məni necə sevindirdiniz. Mən əmin idi ki, əvvəl-axır, normal adamlar bir-biri ilə dil tapacaq. Bax, onda götürün vərəqəni. Verəcəyiniz ifadəni səliqə səhmanla yazın. Sizin çətindirsə, verin mən yazım. Yox, yox, elə bir çətinliyi yox. Yox, bilirsiniz, mən o mənada deyirəm ki, mənim üçün asandı da, təcrübəm çoxdur. Buyurun, bu da vərəqə. Nə təhər olubsa,
Eləcə də yazın. Nə qədər təfsilatı ilə yazsaz, bir o qədər xeyir olar. Mən də gedim biraz koridorda sizin icazənizlə gəzişim, ayaqlarım açılsın. Buyurun. Buyurun. Hə, sizdən bir xahişim də var, zəhmət olmasa vərəqədə düzəliş aparmayasınız. Tutalım elə yemişəm. Buna görə adama 5 il iş verərlər. Mən başa düşə bilmirəm. Belə bir adamı necə olub ki, prokuror qoyublar. Dima, qvarici, pajalıqda bu suçistu. Müttəhim, zəhmət olmasa məsələnin mahiyyətindən danışın. Bütün bunlar elə mahiyyətdir. Siyasi cəhətdən savadlı olmaq lazımdır. Kimin xeyri nədir bu, yoldaşlar? Bu iş kimlər üçün göydən düşmədi? Bu iş kimlərin dəyirmanına su tökür? Məni oğurluqda ittiham eləyəndə, mən məcbur olduğum bu quş haqqında hər şeyi öyrəndim. Məlum oldu ki, bu quşun adı Kivi'dir, Yeni Zelandiyada yaşayır. Orada ondan o qədərdir ki, bəzi pinti evlərdəki tarakanlar qədər. Oradakıların günü qara doların əlindən. Gecələr evlərə soxulub, yemərinə gördülər, oğurlayırlar, yiyirlər. Nə bilim, vallaha. Əgər oradakılar eşitsələr ki, burada, bu quşun üstündə günahsız bir adama 5 il iş veriblər, bizim barəmizi nə fikirləşərlər? Mən sizdən soruşuram. Bizim haqqımızda nə fikirləşərlər? Müttəhim, siz bu işdə özünüzü müqəssir hesab edirsiniz? Əlbəttə, bir tərəfdən baxanda, hə. O, biri tərəfdən baxanda, yaxşı-yaxşı fikirləşəndə, yox! Məhkəmə məşvərətə gedir. Çəkilin. Çəkilin, deyirəm. Əzizim, bunu mənim xətrimə eləmsən, eləmi? Mən laf uyuram. Sən özünü ki kim apardın? Mən fəxr eləyirəm ki, sənin kimi dostum var. Qəbir barəsində heç narahat olma. Vaxtında hər şey hazır olacaq. Eskizlər də ki, məndədir. Mən nə hayda, sən nə hayda. Əyləş. Məni başa sal görüm. Sənin kimi abırlı, çamballı bir adam, gecə yarı hasardan aşıb, heyvanxana ərazisinə niyə soxulub? Nə məqsədlə? Bax, tutalım. Tutaq ki, sən bu hoqqanı çıxarmısan buna görə, buyunuza görə. Yaxşı, məni başa sal görüm, axı, buyunuz sənin nəyinə lazımdır? Hara soxacaqdın onu, üzr istəyirəm, nəyinəyəcəkdin onu? Mən sənə geçən dəfə dedim, yenə də deyirəm, sən hal mənə etibar eləmirsən. Mənə buyunuz lazımdır, lazımdır. Ay, qurban olun, başa şişirlən. Məhkəmədə səndən soruşacaqlar ki, buyunuz sənin nəyinə gərəkdir? Sən də gərək bir söz tapıb deyəsən, nınnı. Başa düşdün, nə cavab verəcəksən? Əgər mən etiraf eləsəm, deyəcələr boynunuzu qaytar. Amma mən ölərəm, o boynunuzu qaytarmaram, bu mümkün deyil. İş işdən keçib, onsuz da quşun itməyi mənim üstümdədir. İndi mən nəyəyim? Bax, sən mən, mən sən. Sən mənim yerimdə ol günən. Mən səni hara, necə kömək edeyim, səni necə müdafiə edeyim? Pəkil dörsə, bir şey fikirləş də. Belə. Qardıq sənə, qardıq. Zəhmət olmasa, bir dəqiqə, qalq, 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 qalq. Bu qəzisdə oxumamışam, svejdu. Əli bir daha. Ələ, axır ki, cənabıdan insaniyyətdən dən vurmağı bir kənara qoyub, iç yüzümü göstərdin. Düz eləyirsən. Raufun vəziyyəti ağırdır, istifadə elə.
Aç da bu zibri de! Selam meleğim. Geciktiğime göre özür isterim. İş çoktu neyim? Sizin azad olmağınız barədə qərarı qanuna göre geciktirmeye ihtiyarım yoktu. Eşitdiyimə görə mənə qarşı qaldırılan yeni yaradılıq işinizdə də əsas müqəssir mənim. İşiniz çoxdur. Ona görə birbaşa sizi maraqlandıran suallara keçin. Təhqir olunmuş qəbir barədə iş bir saat bundan qabaq bağlanıb. Sizsə hər şeyi dəlləyin oynatmaq istəyirsiniz. Siz axı əvvəlcədən bilə bilməzdiniz ki, mən belə bir ərizə yazacağım. Bilirdim. Mən əmin idim ki, vəkiliniz bu xəbəri sizə çatdıran kimi məhz belə bir ərizə yazacaqsınız. Deməli, özünüzə təsdiq edirsiniz ki, mənim yerimə kim olsaydı, belə hərəkət edəyəm. İnanmıram. Şükür ki, sizin kimi adamlar həyatda azdır. Xüdafiz. Təbrik edirəm. Çox sağ ol. Buyurun. Çox sağ olun. Bilirsən, məzizim, sən Yuli Sezarın cavanlıq iksirinə mənim ehtiyacım yoxdur. Düzünü bilmək istəsən, cavanlıq illərimlə bağlı sən deyən elə xoş təsiratım da olmayıb. Təbrik İnan mənə. Çox sağ olun. Sağ olun. Olmadı ki. Qaxın, qorxma, qorxma, qucaqla məni, fikir vermə. Mən nə görmüşəm o vaxt, heç nə. Öz uşaqlarımızı fikir vermə. Cavanlığım yadıma düşəndə daha da kədərlənirəm. İndi əməlli başlı adamam. Fərli vəkil olmasam da görürsən də hörmət edirlər. Bir addım da qabağa gəlməzlər. Elə bu hörmətin özü də böyük şeydir. Düzdür. Tutalım ki, onu işləyim, cavanlaşdım, nə olsun? Özüm fikirləş, arada arvad var, uşaq var. Necə baxarlar bu işə? Amma sən başqa, mən başqa. Sən ürəkli adamsan, möhkəmsən. Hər halda bir arvaddan soruş görə nə deyir? Arvada desəm, deyəcək, davay. Lazımdır. Tanımırsan mənim arvadım. Hər gecəm oldu kədər. Qüssə, fəlakət, sənsiz. Rauf? Rauf? Hasarın yanındakı mənim maşınımdır. Hə, bizimkidir. Atamın aspirantı sürür. O kimdir? Axı, maşın qarajdaydı. Açarlar da məndə. Həyətdəki bütün qarajları söhtdülər. Dedilər, qanunsuz dikilib. Səninkini də söhtdülər. Yaş bəs qarajda bəzi şeylər də var idi. Balondakini deyirsən, içdik. Atam heç kimi hamam vermirdi. Onda qəribə bir tam var idi. Bilmirəm nə idisə, atam onu içəndən sonra xəstələnib beləmir. Sən də içdin?
He, dava idi üstünde. Atam gibi bilirsen de, ayrı ayrı otaklarda yatırdılar. Ama indi gece gündüz birbirlerinden el çekmirler. Esri basıma dolan gel, dolan gel, ay dolan gel. Süpürmüşem sarayı, dolayı gel, dolayı. Kırtarmağa az kalır, gözlerim teze ayı. Mənəm, Arifdi. Danış. Mən arvadımla eleksir barədə məsləhətləşdim. O belə hesab edir ki, bu səninlə mənə çox vacibdir. O mənada ki, əgər biz də voleybol oynamaq istəyiriksə. Yaz, Aleksandr Makedonskinin resepti. Himalay pələnginin ciyərindən paştet, 3 xörək qaşığı parfin və 1 çimdik maxorka.